Kitabanlasız bugün cümə günü bizim ənənəvi oxumağa dəyər rubrikamız var. Bugün Vüsal bizim üçün artıq 45 milyon səhv etmirəmsə tirajla satılan və 35 dilə tərcümə olunan Ətriyyatçı romanı haqqında qısa bir reportaj hazırlayıb. Gəlin reportajımızı izləyək, sonra əsərlə bağlı fikirlərimizi bölüşəcəyik sizinlə. Müasir dünya ədəbiyyatının ən tanınmış simalarından olan Patrik Süskind ilk romanı ilə dünyaya səs almağa bacarır. Alman yazıçının 1985-ci ildə oxuculara təqdim etdiyi Ətriyyatçı əsəri böyük səs-küylə qarşılanır. 50-yə yaxın dilə tərcümə olunmuş əsərdə hadisələr 18-ci əsrdə Fransada cərəyan edir. Baş qəhrəman Jean-Baptiste Grinoy balıqçı bazarında palçıqlı bir piştaxtanın altında doğulur. Ağır uşaqlıq illərindən sonra o özündə qeyri-adi istedad kəşf edir. İnsanların özünə məxsus qoxularını duya bilmək. Amma onun özünün qoxusu yoxdur. İnsanlar ondan qaçır. Onu çirkin və tərbiyəsiz hesab edirlər. Grinoy isə insanların sevgisini, heyranlığını qazanmaq istəyir. Milyonlarla qoxunu bir-birindən aid eləməyə bacaran bu gənc bir gün qərara gəlir ki, özü üçün bir ətir hazırlasın. Yəni öz ətirini. Lakin bu ətir hazırlamaq elə də asan başa gəlməyəcək. Bunun üçün Grinoya Qras şəhərinin 25 ən gözəl bakirə qızının qoxusu lazımdır. Başqa yol yoxdur. Qoxusuz adam həm də qorxusuz adama çevrilərək qızları bir-bir öldürməyə başlayır. Müxtəlif ətriyyatçıların şagirdi olaraq qoxu əldə etməyin min bir yolunu öyrənmiş Grinoy, öz qoxusunu əldə etmək üçün qatilə çevrilməyin cəzasını çəkəcəkmi? O insanların sevgisini, heyranlığını qazanıb əvəzində nə itirəcək? Gözlərinizi yumun, havanı ciyərlərinizə çəkin. Gözəlliyin qoxusu öldürməyə deyil, yaratmağa əvəzləndirir. Ətriyyatçı qəhrəmanımızın nə düşündüyünü isə yalnız onunla səhifə-səhifə addımladıqdan sonra biləcəksiniz. Bilmirəm, oxuyanlar yəqin ki, çoxdur parfümör əsərini, Ətriyyatçı əsərini. Bir dönəmlərin, bir neçə il bundan əvvəlin ən populyar əsəri idi və əldən ələ keçirdi. Bəli, əldən ələ keçirdi. O yazıçı haqqında bir iki kəlmə demək istəyirəm ki, Patrik Süskind ümumiyyətlə əsəri yazmağa başlamazdan öncə çox böyük araşdırma eləyib. Frankfurt Universitetində orta əsrlər tarixini və müasir tarixi araşdırıb, öyrənib, parfümeriya zavodlarından birində təcrübə keçirib və bu əsəri yaradır. Və özünün şəxsi keyfiyyətlərindən gəlincə isə Patrik Süskind çox qapalı bir insandır. Bu vaxta kimi o mətbuata cəmi 4 dəfə şəkil çəkdirməyə icazə verib. Bunun ilk romanıdır və özü çox qapalı və mistik həyat tərzi yaşayır. Biz həmişə deyirik ki, insan yazıçının bir balaca da avtobioqrafiyası hiss oluna bilirdi. Onun əsərində yəqin ki, bu qəhrəmanın ki, 7 il insanlardan gizlənir. Onun bütün əsərlərində bax, özünün o həyatı gizlənməyi, o insanların insanlardan qaçaraq gizlənməyi elə Patrik Süskind öz xarakterinin bir parçasıdır. Deyə bilmərik ki, o da bir soyuqqanlı qatildir. Yox, onun bütün qəhrəmanları qatil deyil ki, amma bütün o gizli yaşaması, kənara çəkilməsi, özünə qapanması bütün qəhrəmanlarında görünür. Mən Süskindi necə tanımışam? Onu məşhur edən, teatrda məşhur edən kontrabas piyesi olub. 1981-ci ildə yazıb. Mən kontrabas piyesini Azərbaycanda səhnəyə qoyulub, kamera teatrında qoyulmuşdu. Əməkdar artist Şövqi Hüseynovun iştirakı ilə. Və tamaşaya baxanda tamaşanı da sevdim. Əsəri də sevdim və müəllifin adını... Monotamaşanı. Bəli, müəllifin adını ilk dəfə də eşidirdim. Getdim, başladım müəllifi araşdırmağa. Bax, Sevincin dediyi faktları onda bildim. Onda hələ bizim dilimizə tərcümə olunmamışdı Ətriyyatçı. Parfümör olaraq mən rus dilində oxudum əsəri. Sonra tərcümə olanda bir də Azərbaycan dilində oxudum. Niyə? Çünki Azərbaycancaya da kifayət qədər yaxşı tərcüməsi var idi. Cavanşir Yusifli tərcümə edib, səhv eləmirəmsə, indi yaddaşıma güvənə bilmirəm. Kifayət qədər uğurlu tərcümədir. Ətriyyatçı, bir qatilin hekayəsi. Mən çox sevirəm əsəri və filmi də izlədim. Filmdə bilirsiniz də Martin Scorsese, Stanley Kubrick, Miloš Forman hamısı filmi çəkmək üçün çox tərəddüdlər ediblər və onlar bu əsərin ekranlaşdırılmasını
yatırılmasını təsəvvür edə bilmirmişlər. Amma ətri ötürmək məsələsi. Bu çox ciddi sualdır deyək ki, kinematoqraf qarşısında. Ancaq ədəbiyyatda o ətri ötürür. Adı ilə bağlı demək istəyirəm ki, orijinalda tərcümədə bu daha çox qoxu, ətirdir. Nəinki ətriyyatçı. Məsəl üçün, Türkiyənin tərcümələrində koku olaraq saxlanılıbdır. Amma Ruslar parfümer kimi tərcümə ediblər. Bizdə yəqin Rusturindən tərcümə olunur. Fransızcadan tərcümə edib, bizdə müəllif, tərcüməçi. Amma biz nümunə olaraq parfümerin üzərindən götürmüşük ətriyyatçını. Bilmirəm, ətriyyatçı da səslənir, amma məncə ətir daha doğrudur, yox? Bir məsələni demək istəyirəm, filmlə bağlı. Film çəkiləndə 50 milyon avroya başa gəlib o film və bundan Alman kinematografiyasının tarixində bir ilkə imza atılıb, hələ heç bir filmin belə büdcəsi yox idi. Onun 10 milyonu da müəllifə gedib biləsiniz. Məndə isə kitab oxuyanda, daha doğrusu kitab oxuyub daha sonra, yaxşı ki, daha sonra filmi izləmişəm. Mən, çünki proqnoz verə bilmirsən də, film daha səni çəkəcək ya yox. Film də yəni, kifayət qədər yaxşıdır. Yəni, deməzdim ki, çox belə fərqləndirəm. Amma yaxşıdır. Deməli, yüzlük hazırlanıb da, hansı ki, əsərlə bağlı sənin təsəvvürlərini dağıtmayan filmlər yüzlüyü. Ətriyyatçı filmi demək unutdum. Həmin siyahı da yer alır. Çünki həqiqətən filmi o qədər mükəmməl işləyiblər ki, heyf, mən filmə baxdım, əsər haqqında təsəvvürlərim dağıldı. Biz bunu əksər hallarda deyirik də. O yüzlükdə məhz bu film yer alır. Burada demirsən bunu. Və baş qəhrəman da tamamilə xəyallarında təsəvvür elədiyin bir obrazda görsənir. Çox maraqlıdır ki, kitabdakı baş qəhrəmanı sanki bir müəllif, təbii ki, mən öz fikrimdir, bir şeytana bənzədir. İnsan şeytan, yəni bu şeytan da gəlir, insanlara bu pisliyi edir, nəsə bir ötürür və sonra da bir qoxu kimi yoxa çıxıb gedir. Axırda da özü məhv olur qəhrəman yeri gəlmişkən. Kimlərsə oxumayıbsa, mütləq oxusunlar. Və paradoksal da odur ki, bugün Fransa dünyanın parfümeriya ətir mərkəzidir. Amma orta əsrlərdə Avropanın bir çox ölkələri kimi Fransada da çox antisanitar vəziyyət var idi. Kitabda da məhz o təsvir olunur ki, ilk olaraq o dünyaya gələrkən anası onu çox antisanitar bir vəziyyətdə dünyaya gətirir. Hər tərəfdə balıq ölüləri, balıq başları olur və ana ona qədər olan bir çox uşaqlarını öldürdüyünə görə onun anasını da öldürürlər və sanki bir diskriminasiyada yaşayan, o cür formalaşan bir gənc, hər kəsin içində hiss olunmayan, heç kimdən fərqlənə bilməyən, heç kimin hiss etmədiyi, gözlə baxıb amma görmədiyi bir insan böyüyür. Daha sonra onun intiqamını alır. Jean Batist ümumiyyətlə istedadlı, çox istedadlı rəssam olur və fövqəl təbii qoxu bilmək qabiliyyəti olur. Bu da bir istedad olur, yəqin ki. Və sən dedin ki, uşaqlıqdan o çox alçaldılırdı, o Quasimodo kimi təhqirlərə məruz qalırdı, insanların ayrı seçkiliyinə məruz qalırdı və içində daim onun insanlar üzərində bir hökm etmək, insanlar üzərində bir ilahi qüvvəyə malik olmaq bir istəyi olub və bu istəyi reallaşdırmaq üçün öz istedadının fərqində olur. 7 il qaranlıqda yaşayır və o istedadlarından biri də qaranlıqda yaşaya bilmək, qaranlığı görmək bacarığı idi və qoxu bilmək bacarığı idi və bu istedad fərq etdikdən sonra o belə bir artıq 24 qızı qətlə yetirir və sonra başlayır, metaforik əslində bu səslənirdi, onların qəlbinin gözəlliyinin qoxusunu güya çəkmək istəyir və beləliklə də insanlar üzərində istədiyi o demonik, o şeytani təsirini və üstünlüyünü qazanır. Və hər dəfə əsərdə var ki, hər dəfə o insanlara qoxutdurduqda, insanlar nə qədər çox zövq alırdısa o qoxudan, o bir o qədər o insanlara, heç ki zamanında onu alçaldırdılar. O da insanlara bir yuxarıdan aşağı baxırdı, ikrar hissi ilə baxırdı ki, yəni siz bunu mu istəyirdiniz? Və bir də nəyi demək istəyir əslində mənə görə yazıcı burada? Əslində, çox istedadlı olub, dahi olub, içində mərhəmət və o sevgi hissinin olmadıqda insan doğrudan da egoist və soyuqqanlı bir qatilə necə çevrilə bilir mesajını verir. Əsərin sonunda da özünü ona görə öldürmür ki, ona əzab verir elədikləri. O başa düşür ki, insanlar onu anlamayacaqlar, ona görə özünü öldürür. Və bir də, buyur, buyur.
fikrini kəsməyim. Əsərin sonunda bir ifadə var ki, qızlar nəhayət deyir ki, nəhayət ki, onlar sevgidən irəli gələrək nəsə etdilər. Yəni, bunun anlamı var. Əgər anlamının nə olduğunu bilmək istəyirsən, niyə yazıcı bu fikirlə bitirib bunu nəhayət ki, onlar sevgidən nəsə etdilər. Mən elə gəlir ki, siz o əsəri oxuyun. Əsərin mükəmməlliyi nədədir? Deyək ki, oxucu iki cür olur da. Yüngül ədəbiyyat sevənlər olur. Sadəcə macəraların peşincə qaçan. Bir də artıq orada tarixə başvuran, ciddi mesajları anlaya bilən parfümer, ətriyyatçı əsərinin mükəmməlliyi ondadır ki, hər iki oxucu auditoriyası üçün mükəmməl əsərdir. Deyək ki, kitabı vərəqləyərkən, əsəri oxuyarkən macəra arxasınca, həyəcan arxasınca qaçan oxucu üçün kifayət qədər material var. Bəli. Daha dərindən ədəbi materialı əxz etməyi bacaran insan üçünsə, düşünmək bu ən siyasi romanlardan biri sayılır. Bəli. Diktatorlar çox gözəl ifşa olunub burada. Deyək ki, Hitlerin bir mükəmməl portreti yaranıbdır burada oxuyanda görürük. Və sonda edam kürsüsündən necə xilas olur? İnsanların öz ətrini, o qızların öldürərkən hazırladığı ətri həbs edərkən üstündə götürmüşdü və məhz edam anında onu öz üstündə səpir və ətraf artıq heyran olur. Deyək ki, onun sevincin dediyi kimi nə idi? İnsanları idarə etmək. Çünki həm də heç vaxt sevgi görməyən insan idi. Bir maraqlı müqayisə apardı sevinç ayrı seçkiliklə bağlı. Mənim çox sevdiyim Quasimodo ilə. Bəli. Amma o insanın mayası tamam fərqli idi. Görürsünüz, o qatil mərhəmət olmadı. Xilaskar oldu. Amma qatil ananın qatil övladıdır. Bəli, genlər öz sözünü deyir. Bir də ətriyyatçı niyə ətir? Elm ümumiyyətlə indiyə qədər insanın duyğu orqanları arasında ən az qoxu orqanını, qoxu hissini araşdırma edib. O 7 il qaranlıqda yaşamaq da qoxu ilə və yaxud da eşitmək ilə özünə orientir seçməyi təklif edir. Və çox maraqlıdır ki, misal üçün, həmin Avropanın o dövründə, harada ki, o insanlar çirkab içində yaşayırdılar, təsəvvür edin ki, onlar dinin dəyərləri ilə hesab edirdilər ki, əgər sən xaç suyuna salınmısansa, sən o xaç, müqəddəs xaç suyunu bədənindən yumalı deyilsən və çimmək əslində o möcüzədən, o müqəddəslikdən uzaq olmaqdır. Küçələr çox belə antisanitar vəziyyətdə idi. Sena çayı daşdıqca o bütün ətrafdakı antisanitar vəziyyəti toplayırdı çayın içərisinə. Küçələrdə o vəziyyətlərə görə müxtəlif donuzlar yaşamağa başlayırdı. Hətta bir çox krallar, önəmli şəxslər belə at belində yeriyərkən o donuzlar ayaq altında dolaşdığına görə ölənlər olmuşdu. Bunu niyə danışıram? Çünki paradoksal ondadır ki, sonra ətriyyat da məsələ həmin ərazidə yarandı. Dünyanın bütün o hər yerinə. Qoxudan artıq insanlar gözəlliyə qaçmağa başladı. İnsana necə təsir edir və insan hava öz bədəni. Söhbət ondan getmir ki, ətir hazırlanır güldən, hər hansı bitkidən, hər hansı bir meyvədən. İnsanın öz ətrindən söhbət gedir. İnsan qəlbinin gözəlliyindən çəkilən ətir. İnsanın bədənindəki ətir, alimlər araşdırıblar ki, müxtəlif situasiyalarda, müxtəlif hadisələrdə müəyyən ətirlər, misal üçün feromonlar ifraz edir. Yəni, olur ki, insan çox böyük stres keçir. Bullyingə məruz qalır, təklənir. Yəni, hətta mən öndə onu niyə parfümer əsərinə birləşdirmək istəyirəm? Yəni, çox diskriminasiyaya məruz qalmış insanlar həmin anda çox, heç də xoşa gəlməyən bir qoxu ifraz edirlər. Hətta skunlar adlanan heyvanlar da o cürdür. Yəni, o insanlar dərhal ondan uzaqlaşmağa çalışırlar və elə bilirlər ki, ondan ona görə ikrah hissi duyurlar ki, ondan o ətir gəlir. Amma birinci diskriminasiyadan sonra o olur. Və mənə gəlir ki, ətriyyatçıda da bu olubdur. Yəni, onun dərisindən gələn spesifik, özünə məxsus qoxu onu insanlardan uzaqlaşdırıb. Müxtəlif situasiyalarda insanın bədəni müəyyən ətirlər ifraz edir. Elə ətriyyatçının da əsas məqsədi insanların özündən toplamağı idi. Nəinki təbiətdən. Və bir də Səm, orada nəyə görə? Sonda deyir ki, bir də sona toxunmaq istəyirəm. Yəni, hissləri toplayıb o ətirləri yox əslində. İnsanları qəddarcasına, yəni onları məcbur edə bilməzsən səni sevsinlər, sənə rəğbət bəsləsinlər. Zorla gözəllik olmaz. Zorla gözəllik olmaz. Yəni, həm də kitab biraz da onun mesajını verir. Və bayaq Quasimodo-dan biz danışdıq və Jean-Baptiste-dən. Biz çox vaxt deyirik ki, yəqin ki, bu uşaqlığında bunu görüb və ona görə o böyüyəndən sonra qatil olub. Düzdür, əslində psixologiyada belə bir fikir var ki, heç vaxt qatil belə qınanmır. Çünki bütün qatillərin bir yaşadığı bir keçmiş var.
var ki, onu məcbur edib. Amma yenə də biz bəraət qazandıra bilmirik ki, uşaqlığında yaşadığı o travmalara görə uşaqlığında. Amma qəlbə təsir edir. İnsan təsir edir, amma yenə də seçimdir qızlar, yenə də seçimdir. İnsanın əlində yaxşı bunu ədəbiyyatın bir nümunə olaraq bəli götürürük və baxanda ötürülən siyasi mesajlara və baxanda ki, orada finalda mükəmməl bir fikir ötürülür oxucuya ki, auditoriya sevgisi ilə məhv eləyə bilər. Auditoriya sevgisi ilə elə edə bilər ki, insanın tikəsi ələ gəlməz. Xoş niyyətli deyildi onun o sevgisi. Yəni, axı buna hədəflənmişdi. İnsanları idarə etmək idi məqsəd sadəcə. Onu demək istəyirəm. Qızlar, mən də istəyərdim bu fikri bu cür anladığım kimi çatdıram ki, mənə gəlir ki, burada ilahi bir ədalət var. Bir ədalət bərqərar olunur və balans bərpa olunur. Necə? Əgər, misal üçün, Çikatilanın həyatını yadımıza salsaq, o uşaqlıqda o əzabları, o çətinlikləri görür, sonra əslində eyni cəmiyyəti, eyni babalara yox, onların nəvələrinə yaşadır. Sanki intiqamını alır cəmiyyətdə. Yəni, bu bir əslində düz olmayan ədalətdir, amma öz ədalətini bunda görür. Yəni, parfümerdə də əslində budur. Cəmiyyətdən sanki o intiqamını alır. Və bir müəllif haqqında belə bir fikir var ki, onun qəhrəmanı ətriyyatçı idi. Qoxular üçün deyək ki, öldürürdüsə, Züskind də ədəbiyyatın ətriyyatçısıdır. O, əgər qoxuları oğurluyurdusa, o da digər romanlardan bəzi hissələri oğurlayaraq birləşdirib deyiləri. Belə bir ittiham var Züskind haqqında da. Amma Cemicin dediyi kimi, o qapalı həyat yaşayır, mətbuata çox çıxmır deyə. Belə fikirlərə də heç bir açıqlama verilmir. Amma bu demək deyil ki, bütün bu fikirlər ətriyyatçı romanını ötən əsrinə mükəmməl əsərlərindən biri kimi tarixdən siləcək və yaxud 21-ci əsrin sevilən ən yaxşı filmlərinin siyasındadır ətriyyatçı filmi. İzləməyi tövsiyə edirik. Sırada çox maraqlı bir rubrikamız var. Bizim özümüzün də sevə-sevə gözlədiyimiz cümə qonağımız var. Cümə qonağımız televiziya bilicisidir, müəllimdir. Çox sevdiyimiz bir ziyalıdır. Dik tabanlasız, davam edəcəyik.